Pambıq yığımı ərəfəsində Bərdə rayonu partiya təsərrüfat fəallarının yığıncağı keçirildi. Bərdə rayon partiya komitəsinin birinci katibi Rüstəm Səfərəliyev pambıq yığımına hazırlığın vəziyyəti haqqında məlumat verdi. Yığıncaqda çıxış edən təsərrüfat qabaqçıları dedilər ki, pambıqçılar 10-cu beşilliyin 3-cü ilini yüksək nailiyyətlərlə başa çatdırmaq əzmindədirlər. SOBİKP MK Siyasi Bürosu üzvülüyünə namizəd Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş əmin olduğunu bildirdi ki, rayonun bütün əməkçiləri yığımı yüksək səviyyədə başa çatdıracaqlar. Bərdə rayonunda olarkən Heydər Əliyev yoldaş Moskva, 26 Bakı Komissar adına kolxozlarda sosializm yarışının təşkili, kolxozçuların yaşayışı və məişəti ilə yaxından maraqlandı. Pambıqçılar söz verdilər ki, onlar bu il dövlətə 65.000 ton məhsul satacaqlar. SOBİKP MK Siyasi Bürosu üzvülüyünə namizəd Azərbaycan Komünist Partiyası Mərkəzi Komitəsinin birinci katibi Heydər Əliyev yoldaş Sabirabad rayonunun təsərrüfatlarında da yüksək məhsul yetişdirilməsinin gedişi, pambıq yığımına və tədarükünə hazırlıq işləri ilə tanış oldu. Sabirabad pambıqçıları partiya və hökumətin atalıq qayğısına cavab olaraq bu il dövlətə 55.000 tondan çox pambıq satmağı vəd etdilər. Bu, planda nəzərdə tutulduğundan 9.000 ton çoxdur. SOBİKP-nin 25-ci qurultayı qərarlarını əzm ilə həyata keçirən Neftçala rayonunun pambıqçıları çətin hava şəraitinə baxmayaraq bu il tarlalarda bol məhsul yetişdirmişlər. Onlar dövlətə 19.000 ton əla keyfiyyətli pambıq satmaq uğrunda yarışırlar. Bu yarışda Nərimanov adına kolxozun əməkçiləri irəlidə gedirlər. Ağ qızıl ustaları sentyabrın 20-sinə kimi 2860 ton pambıq toplayaraq rayonda birinci olaraq planı yerinə yetirmişlər. Bu, keçən ildəkindən 360 ton çoxdur. SSR-nin yeni konstitusiyasının il dönümü şərəfinə kolxozda əlavə öhdəlik hesabına yığım davam edir.